Ne yazırlar? Ne gördünüz siz orada nəsə? Yazanda belə yazılacaq o. Baxım nənə. Gözədə canlı bağlı. Ala baxım, indi baxım. Canlı. Fərid, Allah'ın olsun, bax. 7-ci dəfədə baş silahla qoyaram səni, Qur'anın olsun. Allah haramdır da, Qur'an haqqı uşaq. Yetim, bir də elə göstərsən, baxım. Burada. Cano. Neynirsən? Oturmuşam, sənə baxıram, sən neynirsən? Sosial yoxdur qardaşımız amma yenə də min şükür. Halaldır. Sağ ol. 10 min tutub. Sağ ol, öpürəm. Şurada uşaqlar 500 olsa 5 dəqiqəyə zadı çalınıb bağlayıram. Nə qədər? 5000 bırak. Görün dediyim kimi uşaqlar, canlı ilə canlı bərk düşüb. Bura spam gəlir, daxıya spam gəlir sənə. Özümdə o deyiləm. 500 manata 9837 manat uşaqlar. Elə bir ki 10819 deyil, 1000 manat misli tutur. Faiz gəlir. Versin də 5000. Uşaqlar, məncə siz cəmadın haram pulunu götürərəm. Niyə? Ya məndə o sifət var, yəni haram pulu götürüm. Misli pis. Onun bir qəpiyini belə götürsəm məndən şərəfsiz yoxdur. Madde 12'den ola. Madde öpürəm. Abi. Halal öpürəm, Murat, öpürəm. Salam əleykümə salam. Qaqi can de, can. Kasıbdan salam, aleykümə salam. Ləzzət çəkirsən, bura öpürəm, qaqaş, öpürəm. Qaqaysi, hay can. Səni sevirəm, mən də səni sevirəm. Fərid nə deyir? Fərid məmkin yeyir. Fərid nə deyəcək? Hansı oyunlar yazmışdı? Ne bileyim, uşaqlar mənə qatmayın. Birazdan yiyəcəklər, brat. Sevirəm səni, mən də səni sevirəm. Salam əleykümə salam. Uşaqlar, mənim halım o deyil. Mən salam, əleykümə salam. Mən gedim biraz qanqusum. Uşaqlar, obyektlə maraqlananlar, yendirəm, dostlarınızda, tanışlarınızda, yaxınlarınızda. Yəni kim varsa, kim neynirsə, almaq istəyirsə obyekti. Obyektin içindəki hər şeyi satıram uşaqlar, hər şeyi. Biznes qarışıq, ondan sonra 3-5... Rufan yaz qaqaş, Instagrama yaz, danışaq səndən. Nənə obyektin hər şeyini satıram, brat, hər şeyini satıram. Vallah deyirəm, Qur'an olsun, təkcə mən buranın avadanlıqlarının 10 neçə min pul qoymuşam. Hələ bunun arxa kadrda olan əziyyətləri var. Buranın kanalizasiya sistemini təzdən sökdürmüşəm, təzdən yığdırmışam. Azər nə bilim işığı, Azər ona, Azər buna, zırta pırta o boyda pul tökmüşəm. Sıfırdan tuvaletin zadını, hamamın zadını yığdırmışam. Nə bilim yəni. Qur'an haqqı ucuzdur, brat. Bildiyim bir sənətlər, bir var ucuz, bir də var mən elə bir pulsuz verirəm. Mən Allah'ın olsun pulsuz verəcəm. Mən xaricə gedirəm, ona görə götürəmirəm də. Zor qiymətə verirsən bu arada, Allah haqqı. Yəni də. Özünə bax, sən dəyərisən. Öpürəm Johnny. Necəyə? 5000-ə uşaqlar, 5000-ə. Hər şeyi 5000-ə verirəm. Hər şey daxil. Nəysə. Nə brat? Çox ucuz, Qur'an haqqı çox ucuz verirəm. Yəni uşaqlar, konkret, yəni tanışlarınızda, yaxınlarınızda falan, özü olaraq kim nə istəyirsə, gəlsin məni Instagramda yazsın. Baxın uşaqlar, sabitlənib Instaqaqazi. Nəysə, bir dəqiqə canlını bağlayıram. 17-yə 5000-6000 verməkdənsə qardaş, gəlsinlər alsınlar da. Nə hepsi. Yəni də uşaqlar, Allah gedib iPhone 17-yə 5000-6000 pul versiniz. Gəlib burada o pulu bir ay qazana bilərsiniz. Qur'an haqqı qazana bilərsiniz. Mənim prosta vaxtım qısıtlıdır deyə mən 5-6 gün ərzində o uşağın pulunu verməliyəm. Başa düşdünüz? Uşağın vəziyyəti konkret çox pis vəziyyətdədir.
Mən maksimum bir həftə ərzində deyək də 5-6 gün yox, bir həftə ərzində. Bir həftə ərzində mən ona pul verməliyəm deyə mən buradan heç o pulu qazana bilmərəm. Bəs nə işlə məşğul olacaqsan? Qardaşım, mən küçədə doğulmuşam, qurban olum. Mən küçədən gəlmişəm. Yəni mən küçədə vəziyyətimi düzəldib təzədən yenə yaxşılaşdıracağam. Orasını fikirləşməyin, orası mənlidir. Siz prosta bir dənə mənə yaxşılıq eləmək istəyirsə, gəlin bir dənə buranı götürün. İşlədim, mən sizə hər şeyində taktikalarında başa salacağım. Nə yeridir, brat? Bir tərəf tatu studiyadır, bir tərəf də səs yazma studiyasıdır. Aylığı da zordur. Aylığı 600 manat verir. 600 Cəmaat manat, Allah'ın olsun, bax Quran'ın olsun deyirəm, cəmaat nefslərdə 600-700 manat verir, pox boyda yerə. Salam, əleykümə salam. Nəysə uşaqlar, öpürəm sizi. Özünüzə varlı baxın neydi la? Qaqa istəmir də mənim pulumu da. Yeri dur çıx get də. Yadı ki Fərdin pulu yoxdur sənə versin. Qat, mən heç kimdən pul götürmürəm. Mən o bilmirəm, siz cındırıq çox görmürsünüz dostdan istifadə eləmək, dostun pulunu götürmək. Məndə elə bir şey yoxdur. Yəni Ehmalca Salam obyektlərdə də içəri şəhərdədir. Bura Targovda, düz şəhərin mərkəzindədir. Kimin nə söz varsa uşaqlar Instagramda yazsın. Mənim halım getdi. Öpürəm sizi. Özünüzə yaxşı baxın. Canımsınız. Gecəniz xeyrə.